Rusiyaya casusluq etdiyinə görə ötən gün Dövlət Təhlükəsizliyi Xidmətinin əməkdaşları tərəfindən saxlanılan Nəzakət Məmmədovanın Azərbaycanın yüksək vəzifəli keçmiş məmuru ilə əlaqələri barədə paylaşımları üzə çıxıb. Özünü politoloq kimi təqdim edən Nəzakət Məmmədova son illərdə Azərbaycanın milli maraqlarının və dövlət mənafeyinin əleyhinə çıxışları ilə tanınırdı. O bir çox siyasi məsələlərdə imperialist ölkələrin Azərbaycanın əleyhinə olan davranışlarını açıq şəkildə müdafiə və təbliğ edirdi. Rusiya casusunun sosial şəbəkələrdəki paylaşımlarından görünür ki, onun Prezident Administrasiyasının keçmiş şöbə müdürü Əli Həsənova xüsusi sevgisi də var. Bu da təsadüfi deyil. Çünki Nəzakət Məmmədovanın politoloqa çevrilməsində Əli Həsənovun böyük dəstəyi olub. Əli Həsənov vəzifədə olduğu dövrdə Rusiya casusunun kütləvi informasiya vasitələrində boy göstərməsinə geniş imkanlar yaratmışdı. Nəzakət Məmmədova Əli Həsənovun cızdığı yolu gedərək Azərbaycanın tanınan siyasi şərhçilərindən birinə çevrildi. Əli Həsənov tutduğu yüksək dövlət vəzifəsindən uzaqlaşdırılandan sonra Nəzakət Məmmədova onun üçün müəyyənləşdirilən xəttə sadiq qalıb və daim Azərbaycana ciddi dəstək verən dövlətlərə, o cümlədən Pakistan, Türkiyə, İsrailə qarşı açıq çıxışlar edib. Verdiyi şərhlərlə ölkəmizin mühüm dövlət qurumları haqqında mənfi imic yaratmağa çalışıb. Nəzakət Məmmədovanın bu və digər fəaliyyəti təbii ki, cavabsız qalmayacaq. Aidiyyatı qurumlar onun hərəkətlərinə hüquqi qiymət verəcək. Yəqin ki, aparılacaq məhkəmə istintaqı zamanı politoloqun əsl məqsədi əlaqədə olduğu şəxslər ifşa olunacaq.